Karlsund Azərbaycan və Bimmer Klub Azərbaycan. Klub, Sarkans və Hayabusa klubları. Bu gün burada çox səs-küy yarandı. Yəni bütün dostlarımızın səsi burada hamıya yayıldı burada. Eşitdilər hamısı. Əsas olaraq avtomobil hazırlanmışdı klub tərəfindən. BMW Y60 Kuza, hansı ki onda Ural sound sistemi ilə yığılmışdı. Qapılarda podium idi, 2 ədəd 20 santimetrli dinamik, 1 ədəd 16-lıq Ural Patriotlar neodinamikləri idi. Səsküzləndirici 6 kanal Ural Decibel prosesorunu, subwoofer Ural Cyclone 12 düm, monoblok Ural Decibel. Bugün çox möhtəşəm bir gündür. Burada insanlar toplaşıblar, avtomobil sevərlər, 3 qrupun dostluq görüşüdür və dostluğun səsi idi burada hamıya göstərdik. Birliyimizi nümayiş elətdirdik hamıya. Burada haradasa bir 100-ə yaxın maşın var. Səsküydür, bu dəqiqə hamı izləyir bu məclisi. Çox səsküy yaranmışdı burada, ancaq Nazlı xanım olmayanda tədbirin ləzzəti duzu olmur. Digər avadanlıqlar quraşdırılmasının belə bir qadağası var. Bu avtomobildə digər avadanlıq deyil və kustor üsulundan heç biri hazırlanmıyor. Dinamiklər, zavod istehsalı olan avtomobillərin üzərində də gəlir, səs küzləndiricilər də gəlir, dinamiklər də gəlir növbə-növ. Bunun bir qadağası olduğunu görmürəm. Sadəcə olaraq gecə saat 12-dən sonra aydın məsələdir ki, mülki məcəlləyə uyğun olaraq əsaşı pozmaya görə cərimə oluna bilinər. Qardaşlar, ilk elektrikli mühərrik hansı şirkət tərəfindən yaranmışdır? Daha doğrusu, layihəsi. Təbii ki, BMW, qardaş. Bəli. Alqışlayır. Birinci, onun tərəfindən layihə irəli sürülmüşdür. Sadəcə, istehsalata başlanmamışdır. Avtomobildə dəyişilməyən hissə hansıdır? Bəli, bəli! Oba! Dəyişilməyən hissə. Kuza.
Məndə hamısı dəyişir. Arama. Sağlı bir də təkrarlayın. Avtomobildə dəyişilməyən hissə hansıdır? Rəsidir də. Beyin. Beyin. Marka, marka. Motorun beyni yazısı. Bu detal da yoxsa? Ban nömrə, ban nömrə. Ha, logo. Tam. Yo. Lol. Kasa. Ha nə bilim, o qədər. Dəyişilən nisal ban nömrədir, dedə. Kuza. Kuza. Kuza, kuza. Kuza. Dəyişilməyən detal. Bir merk logosu. Dəyişilməyən də hansıdır? Qabağındadır, dalındadır, harasıdır? Dörd tərəfində. Dörd tərəfində. Bir merk logosu. Dolca. Qardaş yaxınlaşır. Qardaş, uşaq yaxınlaşıb indi ipucu, ipucu verdi. İpucu verib. Aporla. Aporlu? Yox. Maşının ortası. Yaxınlaşmısan. Təkərin yavası. Yaxınlaşmısan. Norması da hava. Təkər aslayır. Təkərin aslayır. Abes. Abes. Ne dedi ha? Amalizatorlar. Dedeyim hakkı. Nipel, nipel. Nipel. Bu dedi. Bu Azərbaycan diye burada neyi gördüm? Kardeşler. Üçüncü sualımız gəlir. Dünyada ilk yağı istehsal edən şirkət. Kim bilir? Marka, hansı marka? Xeyr, xeyr. Yoxdur bilən. Ford, Mercedes, BMW. Yox, yox, yox. BMW, Audi. Castro. Yox. Bir də yox. Yox, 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 yox. Şey. Bilmir. Yoxdur deyə. Skoda. Skoda. Bir dəqiqə. Hansı markadır? Hansı markadır? Ən böyük hədiyyə odur ha. Ən yağın markası. Ən böyük Castro. Hədiyyə ən böyük hədiyyə sahibi olacaq ha. Fikirləşin. Yo yo. Fikirləşin. Citroen. Yo yo yo. Bugatti. Ya qalmadı ha. Biraz da fikirləşin. Biraz da fikirləşin. Yo yo yo. Surxay qardaş. Sahib oldu hədiyyəmizin. Klub avtomobil baxımından universaldır, yəni hər növ avtomobil var bizdə. Eləcə də Bimer klubun avtomobilləri vardır. Bimer klubun o aktivliyi, fəaliyyəti, münasibətlərimizin yaranması haradasa mən deyərdim yollaşdığın üzərindən çıxıb dostluğa doğru gedir və təqdim etdiyimiz avtomobil Bimer klubun avtomobili idi. 250-300 manata normal səs ortaya çıxarmaq olur. Amma təqdim etdiyimiz avtomobilə 4000-dən yuxarı Azərbaycan manatı ilə vəsait xərclənmiş. Yüksək səsə ehtiyac yoxdur. Yəni cəmaatın içərisində ictimai sayışı pozmağa və yüksək səsə ehtiyac. Yüksək səsi lazım olan yerdə səsləndirmək lazımdır. Cavanlara deyərdim ki, çalışın özünüz qulaq asın. Tezliklə bu görüşlərimizi, yəni dəvət eləyəcək üzvlərimizi qatılarlar bizim görüşlərə. Daha da möhtəşəm görüşlərimiz olacaq. İnşallah növbəti tədbirimizdə siz də iştirak edəcəksiniz. Növbəti tədbirin vaxtını sizinlə bir yerdə elan eləyəcəyik.